O uca dostun dərgahına qovuşdu. O pak insan idi. Fəzilətlərini, üstünlüklərini hamı bilirdi. Allah yolunda heç bir danlaqçının danlağını götürmədi. Təni qəbul etmədi. Onlar Allaha uşaq ikən ibadətə başladılar. Böyüyəndə fəzilətləri dillərə düşdü. Müsəlmanların ən yaxşı məsləhətçiləri idilər. Dünyada həddən artıq zöhdlə yaşadılar. Həmişə ahirət ümidi ilə ömür sürdülər. Allah yolunda cihad etdilər. Axırda da şəhid olaraq Allaha qovuşdular. Ey müsəlmanlar, ey möminlər! Heç bilirsiniz ki, kimlər gəlib bizimlə vuruşdular. İnanmıram ki, bilməyəsiniz. Sadəcə qəlbinizi qəsavət bürüyün. Ürəkləriniz daşlaşıb. Allah onların qəlblərini kör etmiş. Göz qulaqlarını möhürləmişdi. Şeytan da onları uzun-uzad arzulara salmış. Gözləri önündən pərdə çəkmişdi. Bir daha hidayət olunmazlar. Ey müsəlmanlar! Ey müminlər! Onlar peyğəmbər qızlarıdır. Allahın ən bədbəxt bəndəsi tərəfindən şallaqla döyülür. Əsir aparılırlar. O uşaqlara, o qadınlara zülm olunur. O imamı isti qumlar üstə sürüyüb aparırlar. Nəsə istəyirsən, ay Peyğəmbər balası? Ona nə olub? Yezidin Rəsulallahın əhli beytinə qarşı istədiyi olub. Vallahi, əgər ömrüm vəfaləsə, hamınızı azad eləyəcəm. Siz bizim halımıza acıyır, eyni zamanda bizi zalim hökümdarlara əsir aparırsınız. Onlar istədikləri kimi hökümranlıq eləyirlər. Allah özü sizi haq yola hidayət eləsin. Ey Rəsulullah övladı, bu əskərlərlə danışsan, vəziyyəti dəyişə bilərsən. Həqiqətən Allah heç bir dəstək üçün mövcud olanı, onlar özlərində olanı dəyişməyincə dəyişdirmir. Əgər ürəyin bu tiflə yanırsa, bizə biraz su gətir, onun qızdırmasını salaq aşağı. Amma ehtiyatlı ol ki, pak su gətirəsən və məst adamların əli ona toxunmasın. Ey sen! Buraya gel. Bu elindeki nedir? Sudu ağam. Su? Kime aparırsan? Onlara. Uşaqlardan birinin bərk kızdırması olduğu için istediler. Ben de aparırım ağam. Göster görün. Yarımçı apardığı için xəcalət çəkmirsən? Dolduracağım ağam. Yo, ben doldurarım senin için. Tut görün. İndi apar onlara. Get. Dediğimi eşitmedin? Apar, kastelikleri sağalsınlar. Git! Git!
Sənin heç bir günahın yoxdur. Biz səni göndərdik, sən özünü doğrultdun. Səni sınadıq, üzü ağ çıxdı. Leys? Salam olsun Əbu Əsvəddu Əliyə. Əleykü salam və rəhmətullah Leys. İçəri keçmirsən? Qonaq gəlməmişəm. Mən bura səndən kömək istəməyə gəlmişəm. Kömək? Kime köməyə? Əbi Əbdullah Hüseynə köməyə. Heyf, heyf. Ondan şərəfə çatmaqdan məhrum olduq. Səhv yol tutduq. Biz həqiqətdən qafil olmuşuq. Onun məqsədini yalnız düşmən qılınçları onu parçaladıqdan sonra başa düşdük. Əgər indi Hüseyn gəlib, Əhl-i Beytini xilas eləməyi səndən istəsə, onun istəyini qəbul eləyərsəmi, ey Əbül Əsvəd? Mənə bax, Leys. Məqsədin nədir? Hazırlaşın. Allah köməyiniz olsun. Səbirli və dözümlü olun. Din yolundan çıxıb möminlərə təcavüz eləyənlərə, Rəsulullahın əhl-i beytinə əsir alaraq Allaha itayətsizlik eləyənlərə qarşı vuruşun. Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Uca və əzəmətli Allahın adıyla eşq olsun onun yolu ilə gedənlərə. Gedəyin qardaşlar. Kimsən? Nə istəyirsən? Əsirləri burax getsinlər. Vay olsun sizə. Ağan Yezidin qorxduğu mövlam seni öldürməklə ürəyini sakit olmadı, hə? Daha roşaqlarda nə istəyirsiniz? Tez əmrələ əsirləri buraxsınlar, yoxsa başını üzərəm. Allahu Əkbər!